Qartal balası. Biri var idi, biri yox idi. Bir qayanın başında qartal yuvası və yuvada pala qartal var idi. O yumurtadan yenicə çıxmış və gözlərini dünyaya açmışdı. Öyrənəcək və görəcək çox şeyi var idi. Ana qartal ona səbirlə hər şeyi izah edir, öyrədirdi. Bir dəfə pala qartal qayaların aşağısında uçuşan çox sayda başqa quşları gördü və anasından soruşdu. Ana, bu quşların adları nədir? Anası dedi, bunlar bizim dostlarımızdır. Qartallar tək yaşayır, bu onların həyat tərzidir. Ancaq hər qartalın ətrafında başqa quşlar olur. Qartal quşların şahıdır. Ətrafında başqa quşlar olmayan qartal necə şah ola bilər ki? Aşağıda gördüyüm bütün quşlar bizim dostlarımızdır. Anasının dediklərini anlayan qartal balası aşağıda uçuşan quşlara baxmağa başladı. O artıq onlara dost gözü ilə baxırdı. Birdən o çığırdı. Ay ana, onlar bizim yeməyi uğurladılar. Sakit ol balam, dedi ana. Onlar heç nə uğurlamadılar. Mən onları qonaq etmişəm. Sənə indi deyəcəklərimi yaxşı yadında saxla. Qartal nə qədər ac olsa da, o mütləq şəkildə yeməyinin yarısını digər yaxınlıqdakı quşlarla bölməlidir. Bu hündürlükdə onlar özlərinə yem tapa bilmirlər və köməyə ehtiyacları var. Əsil dostlara sahib olmaq istəyən hər kəs ürəyi açıq, səbirli və başqalarına qarşı diqqətli olmalıdır. Hörmət və sevgi qol gücü ilə deyil, mərdlik və ehtiyacı olanlarla paylaşmaqla əldə edilir. Əziz dostumuz, daha çox öyrənmək və əylənmək üçün bizim kanala abunə olun və ən yeni videolardan ilk siz xəbərdar olasınız deyə zəng düyməsinə basmağı unutmayın.